Nə etiraz edirik? Onu deyək. Moskvada Azərbaycan bayraqları zibil qutularının üzərində vurulmuşdu və biz də ona etiraz edirik ki, bizim bayrağımıza həqarət eləyə biləcək bir dövlət yoxdur. Bu erməni bayrağıdır və içində erməni sevgisi olan ruslara demək istəyirik ki, əsil erməni pərəst, yəni konkret olaraq mövqeyinizi bildirin. Ya düşmənsizsə düşmən olun, ya dostsuzsa dost olun. Bizim etirazımız Rusa, erməni pərəstliyi eləyən, Ermənistanda, öz Ermənistanda hərbi baza yaradan ruslaradır. Bizim bayrağımıza qarşı təhqir eləyən, həqarət eləyən hər bir dövlət bunun cavabını almalıdır. Biz gənci ölməmişik, biz gənci ayaqdayıq. Bayrağımız bizim üçün müqəddəsdir. Digər dövlətlər üçün bəlkə bir məna ifadə edə bilməz, amma bizim üçün müqəddəsdir və heç bir dövlətin bayrağımızı təhqir eləməyini icazə verməyəcək. Rus, Fars, Erməni, bunlar Türkün düşməni. Rus, Fars, Erməni, bunlar Türkün düşməni. Bir söz demək istəyirəm. Bu polis qardaşlar, hər biri bizim qardaşlarımızdır və onlar Azərbaycan əsgəridirlər. Onların sinəsində Azərbaycan bayrağı olmalıdır və bizə maneçilik törətməmələrini xahiş edirik, imkan versinlər. Biz sonuna qədər vətənpərvərliyimizi burada nümayiş etdirək və bəyanatımızda səsləndirək. Bundan qara qoyaq da oraq. Demokratik gənclər hərəkatı. Demokratik gənclər təşkilatı. Göstərək. Gənclər. Baba onun arasında gəlir. Və ata kimi tutulmuşdur. Demokratik gənclər. Qoyora, mən. Bəli, sözlü dediniz. Ay oğlu, əsas odur ki, vətənpərvərliyimizi nümayiş etdirdiniz. Vətəri? İndi də çıxın gedin. Yəni biz ora gedə bilmərik, yəni. Ən azından qarşısına keçirik. Onlar özü məlumat getdirir deyim. Onlar bilmirlər, amma. Maraqlı.